Salam, hər vaxtınız xeyir olsun, istəkli tamaşaçılar. Etiraf proqramı öz ənənəsinə sadiq olaraq yenə də sizin efirlərinizin qonağıdır. Bugün də sizin görüşünüzə əlboş gəlməmişik. Amma qonağımı təqdim etməzdən əvvəl mən istərdim ki, sizin diqqətinizə çatdırım ki, siz etiraf proqramına Kapsella Pərdə və Tül Mərkəzinin sponsorluğu ilə baxırsınız. Zövqə, gözəlliyə üstünlük verənləri Kapsella Pərdə Tül Mərkəzinə dəvət edirəm. Əziz tamaşaçılar, bugün bizim qonağımız gözəl bir xanım, şirin xatirəli, şirin söhbətli, nazlı, duzlu bir xanım Aşıq Ulduzdur. Ulduz xanım, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdarım. Necəsiniz? Çox gözəl, sağ olun. Həmişə bax, belə gözəl olasınız. Həmişə əlinizdən bu saz əskik olmasın. Sağ olun. Ulduz xanım, mən istərdim ki, madam ki bizim qonağımız aşıqdır, elə söhbətimizə bir aşıq musiqisi ilə başlayaq. Qoy tamaşaçılarımızın əhval-ruhiyyəsi daha da yüksəlsin. Çox gözəl. Saz olan yerdə gözəllik var. Gözəllik yaradaq ilk addımda. Bəli. Çox sağ olun, çox sağ olun. Ulduz xanım, mən əminəm ki, siz bizim verilişi izləyirsiniz. Sözsüz. Space bizim sevimli kanalımızda axı. Bəli. Əgər belədirsə, mənim ilk ənənəvi sualım belə olacaq. Etirafa münasibətiniz necədir? Etirafa münasibət hər yerdə, hər bir ölkədə mənə elə gəlir. Bu mənim fikrimdir ki, çox gözəl münasibət. Etiraf ən gözəl bir formadır ki, olduğu kimi hər şeyi etiraf eləyirsiniz. Bunun əlbəttə yaxşı. Ulduz xanım, hər bir insanın özünün öz yaşam tərzi var və özünün öz həyat təcrübəsi var. Etiraf edin, bugünə qədər gəldiyiniz ömür yollarınızı, əlbəttə ki, ailə üzvlərinizdən başqa, kiminləsə bölüşmüsünüzmü? Ürəyinizdə olanları. Əlbəttə, mən onu, əlbəttə, onsuz ola bilməz. İnsan yaşayır, nəfəs alır, ürəyi döyünür. Sənət yolunda əlbəttə olub.
sözsüz olub. Həyatınızda yəqin ki, çətin anlar çox olub. Etiraf edin, belə bir halda, elə bir hal olubmu ki, dözülməz hal qarşısında çarəsiz qalmışsınız? Sözsüz həyat elədir ki, yaşayırsan, həyatın çətinlikləri də var, gözəllikləri də var. Çətinlik görməyən insan heç vaxtı heç nəyə sinə gərə bilməz. Əlbəttə, elə anlarım olub ki, dözülməz anlarım olub. Sözsüz, mən elə gəlir bu həyatda hamıda belə. Məsələn, onda neynəmişsiniz, Ulduz xanım? Onda sazımı basmışam sinəmə. Ürəyimdən keçən sözümü demişəm sazıma. Bütün heyfi çıxmışsınız bu sazda. Bəli, bəli. Əksinə sazım məndən bütün dünyanın, bütün çətinliklərin heyfini çıxmağı mənə öyrədib. Deyib ki, bax, mənlə dil-dil ötüb. Deyib ki, çətinlik olar, amma dözməlisən. Sazımın telləri həmişə mənə kömək olub. Ulduz xanım, dostluq anlamı sizin üçün nədir? Əsl dost deyəndə siz nə başa düşürsünüz? Və əsl dostunuz varmı? Əsl dostum, dost, bilirsiniz, çox çətin məsələdir. İnsan var ki, onun gözləri bir söz deyir, dili bir söz deyir, ürəyi. Əsl dost mənə elə gəlir ki, yoxdur. Bax, mən öz həyatımdan başa düşürəm. Mənim dostum oğlumdur, qızımdır, sazımdır. Mənim belə düzdür, tanışım çoxdur. Həddindən artıq tanıdığım adamlar çoxdur. Mən tanıdıqlarım da çoxdur, məni tanıyanlar da çoxdur. Amma dost hələlik tapa bilmirəm. Bu yaşa qədər mən hələ dost tapa bilməmişəm, bundan sonra da bilməm. Yəni, həqiqi dost da. Həqiqi dost. Mənə elə gəlir ki, varsa da hələ mənə rast gəlməyib. Bilmirəm. Yəqin ki, bundan sonra gələr inşallah. Yəqin ki. Yəqin ki. Hər birimiz azmı, çoxmı, istəsək də, istəməsək də, xoşa gəlməz hallarla qarşılaşırıq. Bax, siz deyin, bu xoşa gəlməz hallarla qarşılaşanda günah insanın özündədir, yoxsa kimdədir günah? Əlbəttə, günah insanın özündədir. İnsan gərək elə rəftar eləsin, elə davransın ki, xoşa gəlməyən bir hadisə olmasın. Onda belə çıxır ki, insanın başına gələnlərin hamısı nə bəlalar gəlibsə, günah insanın özündədir. İnsanın özündədir, bəli. Bəli, insan, mən elə başa düşürəm ki, o insanın özündədir. Düzdür, hadisələr olur həyatdır da, gəzirsən ayağın daşa dəyir, bu sözsüzdür. Amma əksər hallarda insanın özündə olur günah. Mən elə başa düşürəm. Bu da sizin anlamınızdır, sizin ürəyinizdən gələn bir şeydir. Özünüzdə bəyənmədiyiniz xüsusiyyətlər hansılardır? Ən çox özümdə bəyənmədiyim hal odur ki, özümü danlamıram. Elə işlər var ki, onu mən eləməliyəm, amma eləmirəm. Bu bir növ mənim yəqin, özümə tənbəl deməzdim. Yəqin ki, bunun da səbəbi var ki, elə bir kənardan elə bir amillər var ki, o işi eləmirəm. Amma sonra özümü hədsiz danlayıram ki, bax, mən bunu bu işi eləməliydim, niyə eləmədim? Eləsəydim, yaxşı olardı. Eləsəydim, yaxşı olardı. Və yaxud bu həyatın bir anıdır da, o anları da sərfəli, necə deyim sizə, sərfəli ol, o anın qədrini bilmək mənasında. Çox vaxtı arxain oluram. O, necə deyərlər, o səsi olan aşıqlar çox saza fikir vermir. Seyid Cəddinə ümidli olan kimi səsinə ümidli olur, barmaqlara çox fikir verir. Ulduz xanım, deyirlər ki, acı həqiqət şirin yalandan yaxşıdır. Bu, bəlkə də hər bir insan həyatının hansı məqamındasa bu şirin yalandan istifadə edir. Və siz necə? Bu şirin yalandan bilərəkdənmi, bilməyərəkdənmi istifadə etmişsinizmi? Bəli, o şirin yalandan bilərəkdən istifadə etmişəm. Nəyə görə? Görürəm ki, iki uşaq bir-birindən dava eləyir. Biri götürüb daşı vurur o birisinin başına ki, sən bu işi belə eləmirsən. Mən gəlirəm, deyirəm ki, yox oğlum, sən bu iş belə olmayıb. Amma olub əslində. Mən onu o
hadisənin törəməməsi xətrinə o şirin yalanı işlətmişəm bəli. Ki o məqamda o hadisənin qarşısını almaq üçün. Amma əslində yalan çox pis şeydir. Yalan, necə deyim, insanların qatı düşmənidir deyərdim. Bilərək, insana yaraşmayan bir xüsusiyyət. Yaraşmayan, insanlıqdan tamam kənar bir işdir ki, yalan söyləyəsən. Əlbəttə, o məqamda o şirin yalanı söyləmək mütləq lazımdır. Ki, o hadisənin qarşısını almaq üçün. Amma əslində yalan çox pis şeydir. Ulduz xanım, həyatınızdan, amma düzünü deyin. Həyatınızdan siz... Bu tələbdir. Bu etirafdır. Artıq bu kresloda oturanda artıq bizi 8 milyon Azərbaycan xalqı, bəlkə də 8 milyondan da artıq Azərbaycan xalqı izləyir və bilirlər ki, burada ancaq səmimiyyət tələb olunur. Həyatınızdan silmək istədiyiniz anlar varmı? Var. Var. Əgər gizli deyilsə, nə hansı anlardır? Yox, mən onu deyə bilmərəm. Onu deyə bilmərəm. Amma var. Elə anlar əlbəttə olub. Bugünə qədər keçdiyiniz tale yolunuza neçə qiymət verərdiniz? Mənim bir şeirim var, deyirəm, ötən günlərimə hayif demərəm. Çünki məni bu günümə yetirib. Yox, deməzdim, hayif deməzdim. Hər anın özünün öz mənası var. O günlər çətin günlər olmasa, bu gözəl günlər də olmazdı. Ona görə hayif demək. Neçə qiymət verərdiniz? Orta qiymət verərdim. 4 mi? 4 verərdim. 4? Bəli. 5 verməzdiniz? Yox, 5 vermərəm. 5, yəni yüksək qiymətdir. Bəli. Ulduz xanım, sevgi nədir sizcə? Sizin fikriniz necə? Sevgi hər şeydir. Nədir sevgi? Sevgi hər şeydir. Sevgi evladdır, sevgi vətəndir. Sevgi bircə yaşıl yarpaq da sevgidir. Ətrafa baxırsan, hər şey sevgidir. İnsana bəxş olunan, həyatın, Allahın bizə bəxş elədiyi hər bir şey mənim aləmimdə sevgidir. Adicə bir yaşıl yarpağı da sevirsən, o da sevgidir. Sevgisiz insan ola bilərmi? Həyat özü başdan başa sevgidir. Həyatınızda sevmişsiniz siz? Əlbəttə sevmişəm. Sevgisiz insan olar. Açıq etiraf edin. Heç sazınızdan küsdüyünüz vaxt olubmu? Heç vaxt. Hər şeydən küsmüşəm, bir dənə sazdan küsməmişəm. Saz mənim üçüncü evladımdır. Deyərdim ki, saz mənim, necə deyərlər, saz bəlkə də mənim həyat, bəlkə yox dəqiq mənim həyat yoldaşımdır. Mənim kəbinim o saza kəsilib. Heç vaxtı, heç vaxtı sazdan küsdüyüm anlar olmayıb. Ona görə ki, hər şeydən küsən anlarda mən saza qapılmışam, saza güvənmişəm. Ona görə də küsdüyüm anlar heç vaxtı olmayıb. Ulduz xanım, gəlin. Bunu da açıq etiraf edək ki, daha doğrusu siz etiraf edin açıq. Bugünə qədər yaşadığınız həyat yolunda, əgər tərəziyə qoysanız, yaşadığınız həyat yolun, tərəziyə qoysanız, ağrılı, acılı günlər çox olar, yoxsa şirin günlər? Yəqin ki, ağrılı, acılı günlər. Mən elə başa düşürəm ki, ağrılı, acılı günlər, acılı günlər, ağrılı günlər olmasa mümkün deyil. Onsuz mümkün deyil. Çatmaq istədiyiniz ən böyük zirvə hansı zirvədir? Çatmaq istədiyim zirvə Çox çətin sual oldu. İnsan daim can atır nəyəsə. Nəyəsə can atır. Mən bilmirəm, o zirvə, sənət zirvəsində varam mən. Bir dənə o zirvəni mən deyərdim ki, evlatlarımın
ən nəvələrimin, evlatlarımın gözəl günlərini görmək mənə elə gəlir ki, o mənim çatmaq istədiyim zirvədir. Gözəl cavabdır. Mən bilirəm ki, bir ana kimi xoşbəxt anasız. Bəli, dünyada, yer üzündə birinci xoşbəxt valideyim mənəm. Çünki şükür Allaha oğlunuz, qızınız göz qabağındadır. Bəs bir qadın kimi necə? Açıq etiraf edin. Qadın kimi mən çox xoşbəxtəm. Qadın kimi də xoşbəxtəm. Sənətkar kimi də xoşbəxtəm. Hər tərəfli mən xoşbəxt adamam. Allaha çox şükür. Allah göz verib, əl verib, ayaq verib, üstəlik sənət verib, üstəlik hamıdan uca gözəl səs verib, oğul verib, qız verib. Allaha min şükür. Mən nədən narazı ola bilərəm? Heç nədən. Bir qadın kimi də xoşbəxt. Bəli, qadın kimi də çox xoşbəxtəm. Bəli, siz çox düzgün buyurdunuz. Ana kimi mən də özüm dedim, öz sözümü özüm də təsdiqləyirəm ki, ana kimi bir xoşbəxt anasız. Gözəl qızınız var, gözəl oğlunuz var, evlatlarınız var, şükür Allaha. Bu dəqiqə hal-hazırda tanınırsınız, aşıq sənətin yaşadırsınız. Amma mən deyərdim ki, bir psixolog kimi, bir qadın kimi xoşbəxt qadın deyilsiniz. İndi bunu siz sübut edin. Bilirsiniz, tam xoşbəxtlik nəyə deyirsiniz siz? O, əlbəttə ki, tam xoşbəxt insan yoxdur həyatda. Bəli. O, xoşbəxt anlar var. Amma mən bilirəm ki, mən bildiyimdən ki, siz xoşbəxt qadın ona deyirlər ki, həmişə ömür boyu həyat yoldaşı yanında olub. Amma sizin həyat yoldaşınız yanınızda olmayıb. Ola bilər ki, kiminsə həyat yoldaşı yanında olsun, amma bir anda xoşbəxtliyi olmasın. Elə də ola bilər. Elə də ola bilər. Bəli, elə də ola bilər. Xoşbəxtlik mənə elə gəlir ki, sözdür. Bir anın məhsuludur. Bəli, mən də onu təsdiq edirəm. Bir anın məhsuludur. Mən istəmirəm çox şeyi sözün düzü yadıma salım. Hal-hazırda xoşbəxtəm. Ulduz xanım, gəlin sizin ifanızda bir gözəl aşıq musiqisini dinləyək və yenə də söhbətimizə davam edək. Thank you.
şay olmuş, olmuş şay olmuş, olmuş şay olmuş. Çok sağ ol, çok sağ ol. Ulduz Hanım, siz harda doğulup boya başa çatmışsınız? Uca dağların əhatəsində, saf təmiz havada, gözəllik məskanı Gədəbəydə. Bəh, bəh, bəh. Sular saf olan yer, havanın təmizliyi, insanların bir növ paklığı. Ailədə neçə nəfər olmuşsunuz? Ailədə heç neçə, 12 nəfər. Maşallah. Ulduz xanım, hamınızın saza, sözə meyli olub, yoxsa tək sizin? Yox, ailəmizdə hamının səsi var, mən deyərdim. Saza sözə də meyli yox, daha doğrusu hamısı da çoxu ifaçıdır. Amma əksəriyyətinin səsləri var. Ona görə ki, mənim atam məşhur aşıq olub, zurnanın səsinə oxuyub, elə gözəl səsi olub ki, çox təəssüflər olsun ki, o vaxtda indiki texnika olmayıb ki, onun səsini yazaq heç olmasa, yadigar qalar, bəli. O, çox belə, çox gözəl bir səsi olub, qeyri-adi səsi olub. Mən də ailədə son beşiyyəm. Mən dedim, eyb yox, siz sənəti yaşatmayın, mən yaşadaram. Mən yaşadaram. Bəli. Bəs necə oldu, gəldiniz bu sənətə? Sənətə muğam sinifinə gəldim. Mən ələ orta məktəbdə oxuyarkən öz fəaliyyət dərnəyinə məni yazdılar. Mən bilirdilər ki, mən Aşıq Əsgərin qızıyam, deməli, hamımızın səsimiz var, deməli, aşıq ailəsi olduğuna görə məni öz fəaliyyətə yazdılar. O vaxtı atam-anam məni qoymurdular ki, öz fəaliyyətdə qız uşağıdır, lazım deyil. Yəni, rəva bilmədilər. Bir Şəki müəllim var idi, gəldi, yalvardı ki, bəs məktəbimizin adıdır, rayonumuzun adıdır, qoy gəlsin öz fəaliyyətə. Uzun minnətdən sonra mən gəldim ansamblla oxudum. Öz fəaliyyət kollektivimiz də rayonlar arasında birinci yeri tutdu mənə görə. Bəli. O vaxtdan deməli, orta məktəbdə 4-cü, 5-ci siniflərdən ansamblda oxumuşam, məktəbin ansamblında. Bir də bizim, bayaq dedim, dağlarımız çox ucadır. Bəli. O dağın başına çıxıb oxuyurdum. Ən birinci ifa elədiyim ay çiçək mahnısı oldu. O dağın hündür zirvəsinə çıxıb oxuyurdum. Ətraf kəndlər hamı deyirdi ki, bu Aşıq Əsgərin qızıdır. Mənim səsim deməli yayılırdı. Hər tərəfə yayılırdı. Bəli, hər tərəfə kəndlərimizə yayılırdı. Qısa müddətdə hamı bilirdi ki, mənim də gözəl səsim var, oxuya bilirəm. Bəs ailəni neçə yaşında qurdunuz? Ailəyə qədər hələ mən texnikuma girdim, muğam sinifinə gəldim rayonuma, muğam sinifinə girdim. Sahib Şükürovun sinifində muğamdan dərs aldım. Ailə həyatı muğam sinifini bitirəndən sonra oldu. Təxminən neçə yaşında ailə qurdunuz? 16 yaşında. 16 yaşında. 16-17 yaşın belə. 16 yaşında sevib ailə qurdunuz, yoxsa? Bəli, çox sevdim, çox da gözəl bir ailə qurdum. Necə, o ailə həyatı yaşadı axıra kimi, sevgi? Axıra kimi yox, yoldaşım rəhmətə gedir. Gözəl ailəm var, oğlumla, qızımla fəxr eləyirəm. O ailədə o cür oldu. Sonra da ikinci... Yoldaşım da saz oldu. Saz oldu. Daha sazdan başqa heç kimi sevmədi. Yox, yox. Sevgi payımı verdim sazıma. Ulduz xanım, yəqin ki, sevincinizi hamıyla bölüşürsünüz. Bəs kədərinizi necə? Kədərimi, yenə deyirəm, oğlum var, qızım var. Sevincimi də, kədərimi də birinci onlarla bölüşürəm. Oğlunuz ailəlidir? Oğlum ailəlidir, gözəl də gəlinim var. Bax, görürsünüz, xoşbəxtliyim biri də bu yandan çıxdı. Çox gözəl gəlinim var. Həm bütün ailəmizin ürəyincə olan gözəl bir gəlinim var. Onunla da mən fəxr eləyirəm ki, Allaha çox şükürlər olsun. Nə arzu eləmişəmsə, Allah onu mənə bəxş eləyib. Deməli, oğlunuzla bir yerdə yaşayırsınız? Bəli, bir yerdə.
Yaxşı, oğlunuzun həyat yoldaşı var. Qızınızı da Allah qoysa, bugün sabah verəcəksiniz. Allah qoysa. Yəni, qalacaqsınız yenə sazınızdan özünüz. Niyə qalıram? Mən də onların yanında qalacaq. Bəlkə, bəlkə onlar deyəcək, artıq biz sizi qəbul etmirik. Cavan ailədirlər. Çünki, necə deyim, cavan ailələr əsasən tək qalmağı sevirlər. Bəs onda nə edəcəksiniz? Xeyr, mənim gəlinim istəyir ki, mən onunla qalım həmişə. Məcbur boynuna qoyur, gəlinim. Yox, bizim ailədə doğrudan elə abı-hava heç vaxt ola bilməz. Ona görə ki, o necə bir mahnıda deyilən kimi, biz xoşbəxt ailəyik. Allah həmişə xoşbəxt eləsin, amma Ulduz xanım, doğrudan da siz, necə deyim, mərd qadınsınız. İndi yəqin ki, əziz tamaşaçılar, siz Aşıq Ulduzu da tanıyırsınız da. Yəqin ki, bax, etiraflar nə elədi, nə etmədi, düz elədi, düz etmədi, siz özünüz şahidsiniz. Tabi, mən artıq buna məcbur eləyə bilmirəm. Bu dəqiqə hal-hazırda bizi izləyən tamaşaçılar, bax, məqamdır. Bu veriliş əsr etiraflar verilişidir. Ulduz xanım, siz Azərbaycan xalqı qarşısında heç yerdə etmədiyiniz, hansı etiraf edərdiniz? Çox çətin sual oldu bu. Azərbaycan xalqı qarşısında nəyi etiraf edərdiniz? Yəni, heç yerdə etmədiyiniz nəyi etiraf edərdiniz? Onu etiraf edərdim ki, mən özümü heç vaxt reklam eləmirəm. Bax, bunu etiraf edirəm səmimi. İfaçılar var, sənət adamları var ki, görürsən, nəsə yüngül bir iş eləyir, onu yüksək səviyyədə reklam eləyir. Amma mənim bu sənət yolunda gördüyüm işlərin deməli saysız hesabsızdır. Bax, mən onu hələ Azərbaycan xalqı qarşısında etiraf eləməmişəm. Bu özü də gözəl etirafdır. Bunu etiraf eləməmişəm ki, mən nələr eləmişəm. Amma əslində, məni qədər sənət yolunda iş görən ikinci bir adam mən səmimi qəlbdən deyərəm, olmayıb. Siz elə bir sənətlə məşğulsunuz ki, bu bizim deməli kökümüzü, soyumuzu nişanəsidir. Yəni, bugün də aşıq sənətini yaşatmaq özü bir böyük şeydir. Yəni, muğamlarımız aşıq sənəti bizim keçmişimizi xatırladır. Bu sənəti bu dəqiqə yaşatmaqda siz çətinlik çəkirsiniz, yoxsa belə adi bir yolla yaşadırsınız? Xeyr, çox çətinlik çəkirəm. Nədir çətinliyiniz? Mən əvvəla deyim ki, mən filarmoniyada 10 il işləmişəm. Mən o vaxtı çox gənc idim. 84, 85, 86-cı illərdə Saxra xanım idi, Yaqub Məmmədov idi, Allah onlara rəhmət eləsin. Hətta mən Fəxtuma Mehraliyevanı da görmüşəm. Mən çox gənc idim, mən filarmoniyaya bu muğam sinifini bitirəndən sonra 84-cü ildə qəbul olundum ora. O vaxtı da özünüz bilirsiniz, indiki kimi deyildi. Bu səviyyədə texnika, ay nə bilim, səsi olan da oxusun, olmayan da oxusun. O vaxtı senzura var idi. Məni çox böyük imtihandan sonra dövlət filarmoniyasına işə götürdülər. O vaxtı mən o böyük sənətkarlarımızla bir yerdə konsertlərə gedirdim. Mən bugün bu tribunadan çox fəxr eləyirəm ki, mən o cür sənətkarların əhatəsində olmuşam. Saza isə aşıqların dördüncü qurultayında mən fikirləşdim ki, mən aşıq ailəsindənəm. Mən niyə bu saz o vaxtı gitaranın sazı üstələyən bir vaxt idi. Sözün düzü, gəlin bunu açığını deyək ki, açıq etiraf edək. Bəli, etiraf edək ki, bizim bu ulu sənətimiz biraz ikinci planda gedirdi. Mən fikirləşdim ki, bu aşıqların qurultayına mən bir aşıq qızı kimi nəsə bir hədiyə eləyim. Orada mən getdim musiqi məktəblərinə bu tara gedən qız uşaqlarını. Bir böyük çətinliklə yığdım, bir saçı qızlar düzəltdim. Bu kitabda da var onun şəkli, həmin qızların, ansamblın şəkli. Mən onlardan bir ansambl düzəltdim, saçı qızlar. Dar məqamda, deməli, aşıqların qurultayı oldu 1984-cü ilin
19'u Mart ayında. Mart'ın 19'unda oldu. Mən bir qısa müddətdə bir iki hava öyrətdim bu uşaqlara. Qurultayda çıxış elədik. O dövrdə bütün mətbuat bizdən yazdı. Çox gözəl qarşılandı. Bu 50 ilin aşıqları hamısı xorda bir hava ifa elədilər vaxta görə. Ya. Bəli. Hamısı orada amin dedi, amma bizə ayrıca nömrə verdilər. Biz bu, çünki çox maraqlı idi. Bu ərəfədə sazla çıxış eləmək çox maraqlı bir məqam idi. Mən orada sazçı qızlarımı təqdim elədim. Əlbəttə çətindi, çox çətindi. Bugünəcən də o sazçı qızlar var, amma çox çətindi. Çox çətindi bu. Bəli, çətindi. Bu dəqiqə çətindi. Çünki bilirsiniz, hər bir sənətin özünün yiyəsi olmalıdır. Bəli. Tək bir gül açılmaqla bahar yaz olmaz. Şamama dərməklə bostan azalmaz. Bir əmrah ölməklə şamama dərməklə bostan az olmaz. Bir əmrah ölməklə aşıq azalmaz. Belə bir sözlər də var ki, bəli. Çünki bunu gərək ümumi bir diqqət olsun bu sənətə. Axı bu bizim, deyirlər, nə qədər nazilirsə, amma üzülmür. Zaman-zaman aşıq sənəti hələ ağız ədəbiyyatından gəlib bizim bu günümüzə çatıb. Bu sənəti yaşadan, bu günümüzə çatdıran kimlər olub? Əlbəttə, aşıqların böyük rolu olub. Bəli. Hələ yazı pozu olmadan dastanlarımız bugünə gəlib çatıb, ağız ədəbiyyatı vasitəsilə. Bəli, bayatlarımızı, dastanlarımızı. Bəli, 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 bəli. Bunların hamısını bugünümüzə çatdıran aşıqlardır. Biz axı gərək öz mənəvi varlığımıza, mənəvi dəyərimizə qiymət verək. Bəli. Etiraf eləyək ki, bu bizim varlığımızdır. Türk dünyası yaranan gündən Allah bunu bizə bəxşiş verib bu sazı. Biz də dəyərləndirməsək kim dəyərləndirəcək? Bəli, bəli. Özümüz, ancaq özümüz. Bilirsiniz, bizim yastı balabanımıza, zurnamıza, sazımıza gərək biz elə diqqət yetirək ki, bunu başqaları mənimsəməsin. Bəli. Mən burada bu Qopuz jurnal da mən təsis eləmişəm. Bu Qopuz jurnalında burada da bir gözəl məqalə var. Onu sizə verəcəm, verilişdən sonra oxuyarsınız ki, mən nə qədər bu sənət yolunda can yandıran, can qoyan bir insanam. Valla bunu etiraf eləyirəm. Özdə bunu bu sizin qarşınızda, yəni bütün millətin qarşısında ilk olaraq etiraf eləyirəm. İnanın buna ki, onu bax siz oxuyarsınız, görərsiniz ki, mən özüm bir maliyyə dəstəyi olmadan, heç kimin köməkliyi olmadan onu mən özüm eləyirəm. Öz vəsaitiniz bəli, hesabına. Bəli, öz cibimin hesabına eləyirəm. Təki aşıq sənəti yaşasın. Bəli, təki bu sənət yaşasın ona görə ki, bir işi görürsən, əməlli başlı gör. Bir işi elə xalı xətrin qalmasın eləyirsənsə, o kimə lazımdır? Ulduz xanım, siz tez həvəsdən düşən bir xanımsız, yoxsa daimi hərəkətdə olan insansız? Xeyr, heç vaxt mən həvəsdən düşmərəm. Elə bilinir. Bəli. Mən heç vaxt həvəsdən düşmürəm. Gördüyüm işi də elə görmək istəyirəm ki, o, hamının qanını işləsin. Bilinir. Özüm də xoruz ilindənəm. Maşallah. Yəni, ona görə də mənimlə tetatet oturmuşsun. Ulduz xanım, düzdür, hər bir insanın həyat təcrübəsi var. Hər bir insan, kimisi bu dünyaya, bu dünyanı bir pəncəriyə bənzədir. Deyir, hər gələn baxır, gedir. Kimisi bu dünyanı bir binaya bənzədir. Hər gələn bir kərpic qoyur, gedir. Siz nəyə bənzədərdiniz? Bu dünyanı bir kuzəyə bənzədərəm. Nə üçün? Ona görə ki, o kuzənin içində bizi yaradan Allah Taala bizə o qədər sərvət verib ki, özü də o dünyanı kuzə içində birləşdirib. Bax, mən belə deyərdim. Çox gözəl fikirdir. Birinci dəfə də işidirəm. Kuzəyə bənzərəsən dünyanı. Doğrudan da bu da bir aşıq ideyasıdır.
yəqin ki, nəsə var ki, onu bənzədirsiniz. Yəni, siz demək istəyirsiniz ki, hər gələn o küzənin suyundan içir. Bəli, içməmiş nətər gəlib gedə bilər, əlbəttə içir. O küzənin suyundan içir, onun ləzzətindən dadır, onun ab-havasını dərk eləyir və gedir. Gələn qonar, qonan köçər. Hey salırsan talan dünya. Ulduz xan, bəs sizin yolunuzu davam elətdirən, indi sədaqəti bilirik, sədaqət aşıq mahnısı oxumur. Bəli. Nətər aşıq mahnısı oxusun, o görür ki, mən nə qədər əziyyətlər çəkirəm. O, neynəməlidir? O da ona görə mənim əziyyətlərimi görür, ona görə də istəmir aşıqlığa geçsin. Bəs axı, siz bu aşıq yaşatmalısınız bu sazı? Bəli, mən yaşadıram. Mən inanıram ki, mənim qızım aşıqlıq eləməsə də, mənim qızım sənətdədir. Mən çox alqışlayıram bunu. Mənim inanıram ki, nəvələrim bu yolu davam etdirəcək və mənim 150-yə qədər tələbələrim var. Onlar yaşadır. Mənim gələcəkdə nəvələrim də mən inanıram. Çünki kök var axı, ot kökü üstə bitər. Bu qanda var artıq. Bəli, qanda var. Bunu istəsən də, istəməsən də bu qeyri-mümkündür ki, bu olmasın. Ulduz xanım, əsl qadın nəyə deyirsiniz siz? Əsl qadın mən ona deyirəm ki, bu mənim fikrimdir. Əsl qadın həm ana olsun, evlatlarını tərbiyə eləsin. Bacardığı işə geçsin, öz evinin həmi nökəri, həmi xanımı, həmi ağası olsun. Mənim təfəkkürümdə bu belədir. Bəli, elədir. Bəs əsl insan nəyə deyirsiniz? Əsl insan odur ki, o həyatı olduğu kimi dərk eləsin və insan olduğuna, insanlığa düzgün qiymət versin. Adamla insan arasında fərq nədir? Adam hamıya adam deyirlər, amma insanlıq başqa şeydir. Hamı baxırsan ki, adamdır. Amma insan adam olmaq. Amma insanlıq, əsl insanlıq çox çətin bir şeydir. Ki, əsl insan olasın. Siz varlı olmaq istərdiniz? Yox. Mənim varım var. Mən, bilirsiniz, varlı nəyə deyirsiniz? Yəni ki, hər şeyi həddindən aşsın, yox. Varlı olmaq da bir bədbaxtçılıqdır mənim aləmimdə. Deyirsən ki, mən bunu hara qoyum, harada gizlədim, uğru gələr, aparar, nə bilim, yığaram bir yerə xaram olar. Bu mənim nəyimə gərək, dayıcanım. Mən istəyirəm ki, sərbəst istədiyim yerdə gəzim, dükana gedim, teatra gedim, filarmoniyaya gedim, cürbəcür konsertlərə gedim, sərbəst. Küçələrdə sərbəst gəzə bilim. Yəni ki, istədiyim yerə, o mənada deyirəm ki, istədiyim yerə sərbəst gedim, gəzim. Hamı kimi, mən nə varlı olmaq istəmirəm. Nə də kasıb. Nə də kasıb. Elə bu məqama, bu günə min şükür. Orta səviyyədə. Deyir, Əzrail bala paylayır, deyir, balasını istəmirəm. Balama dəyməsin, balasını da istəmirəm. Yəni, Allah bu günümüzü əlimizdən almasın. Nə varlı, nə də kasıb olmayan. Hələ bugünkü gündə özümüzü əgər dolandırırıqsa, ailəmizi dolandırırıqsa, bu özü də böyük şeydir. Bəli, min şükür. Mən sizdə bir, necə deyim, həyata, bir, necə deyim, həyata... Sizin köksünüzdə daha doğrusu həyata yanan bir ürək gördüm. Sizdə bir şücaət gördüm. Sizdə bir, necə deyim, qadın mərdliyi gördüm. Həyata həvəs gördüm. İndi nəyi etiraf elədiniz, nəyi etmədiniz, özünüz bilirsiniz, öz Allahınız bilir, bir də tamaşaçılar bilir. Əzizim, bu həyatdır, burada hər şeyi etiraf eləmək olarmı? Bir saatin içində. Mən sizə, elə bu həyatda yorulmamazlıq arzulayıram. Bu sənətdə yorulmamazlıq arzulayıram. Arzu edirəm ki, sizin həyatınız daima üzünüzə gülsün və evladlarınızdan, nəvələrinizdən daima yarayasınız və yaşatdığınız aşıq sənəti daima sizə uğur gətirsin. Və bu sənət, bu çətin sənətdir. Və bu çətin sənətdə sizi arzu edirəm ki,
ətrafdakılar qiymətləndirsin. Yəni, özünüzü qiymətləndirirsiniz. Qoy, ətrafdakılar da öz qiymətini verdirsin. Mən 40 ildir bu sənəti deməli yaşadıram. 40 ildir bu sənətdəyəm. Yorulmamışam. Mən bundan sonra da heç vaxt yorulmaram. İnşallah. İnşallah. Sizə bax buradan söz verirəm. Yorulmaq söhbəti yoxdur. Allah heç sizi də yormasın. Və sizin sonda, təbii ki, verişimizin sonunda yenə də bir aşıq musiqisinə qulaq asacaq. Və tamaşaçılara sizin arzunuz son olaraq. Tamaşaçılara arzum odur ki, hər şeydən dünyada qiymətli olan can sağlığı və saza sözə qiymət versinlər. Öz dəyərimizi yaşatsınlar, öz xalqımıza məxsus olan nə varsa, yəni özümüzə məxsus olan nə varsa, bəli, onu qiymətləndirsinlər və yaşatsınlar. Amin. Çox gözəl arzudur. Mən də öz adımdan, Etiraf proqramının bütün yaradıcı heyəti adından sizə təşəkkür edirəm ki, verilişimizə gəldiyiniz üçün. Və sonda olaraq sizdən bir aşıq musiqisi ilə verilişimizi sona çatdıraq. Yesirəm sənlə dötəri, dil əsirəm sənlə dötəri, yar əsirəm sənlə dötəri, dil yesirəm sənlə dötəri. Yar küsürəm sənlə ötəri.